həmin diyalogda ASEAN dövlətlərini təmsil edən parlamentarilərin suallarını, onların Azərbaycanla bağlı gözləntiləri və təkliflərinlə dolu bir müzakirə platformasına çevrilmişdir. Nəticə itibarilə həmin dövlətlərin parlamentlərinin üzvləri ilə bundan sonraki mərhələdə də əlaqələrimizi genişləndirmək, dərinləşdirmək, coğrafi nöqteyi nəzərindən uzaq görünsə də, amma siyasi və əlaqələr nöqteyi nəzərindən Azərbaycana kifayət qədər yaxın olmaq imkanında olan ASEAN dövlətləri ilə bundan sonraki mərhələdə də əlaqələrimiz daha geniş formatda irəliləyəcək.